Hörmətli izləyicilər, hazırda Yasamal sakinləri, gördüyünüz bu binada ev alanlar hazırda etiraz edirlər. Onlar binanın vaxtında verilməməsinə görə bir araya gəliblər. Daha televiziyadan gəlmişik biz. Nədir şikayətimiz? Biz hər saatdə yanan veririk. Yığışmış şiddətdəşə. Bizi yola verirlər. Hara gedirik? İcra hakimiyyətinə gedirik, yola verirlər. Polisə gedirik, yola verirlər. Sonra prokuraturaya gedirik, yola verirlər. Korrupsiya idarəsinə gedirik, yola verirlər. Rauf olub Azərbaycanın bir əjdahası. Azərbaycanda Raufla bacaran adam yoxdur. Biz 2 ay bundan öncə bu bina ilə bağlı reportaj vermişdik. Sakinlər etiraz edirdi. O gündən bu günə nəsə dəyişib? Heç nə. Burada ustalar işləyirdilər. 4 nəfər usta deyil. Bu boyda biniyə 4 nəfər usta deyil. Yalandan 4 nəfəri, bax bu önləri gətirdilər. Dünən adam yox idi burada. Bugün 4 nəfəri gətirdilər, taqqatoruq qoyulur orada, güya ki iş gedir. Oğul, maşallah. Bir sözlə, 4 nəfərlə. Bu cəmaatı həmən oliqarxlar da, həmən milyonerlər də ki, dövlətdən narazı salırlar. Bax, biz, tələbimiz nədir? Tələbimiz adı, biz pul ödəmişəm, mən 100 min pul ödəmişəm bura. Nəyə görə mən indi küçədə qalmalıyam? 2-3 nəfərə satıblar. Bir eli 3 nəfərə, 4 nəfərə satıbdılar. Keçən dəfə getdi icra hakimiyyətinə, icra hakimiyyətində komissiya yaratdılar, dedilər ki, bir aya siyahı veriləcək. O iki düşənləri çıxardacaq. Xeyl oldu, olmadı. Qardaş, korrupsiyada şikayət eləmişik. Heç bir xeyri yoxdur. Hər bir yerə şikayət eləmişik. Onun üçün səsimizə işləyən yoxdur. Korrupsiyaya qarşı mübarizə edərəsiniz. Bəli, korrupsiya. Nə deyirlər orada? Cinayət işi başlanıb. Bugün sabah, güya möhürü alıblar, nə bilim. Bəli, möhürü alıblar. Bir yola verirlər sadəcə. Möhrü bunlardan alıblar. Elə dediklərinə görə alıblar. Bəs öhdəliyi kim götürübdür? Amma burada ev satışı varsa, saytlarda burada ev satışı çıxır. Əlavə 3 nəfərə, 4 nəfərə satıblar evi. 2018-də ev almışıq, qardaş, 74 min pul vermişik. Nə evimizi bilirik, nə sənədimizi bilirik. Onun bir yolu olmalıdır da, bir kimsə səsimizi eşitməlidir də bizim. Bəs möhür almışsa? Bu qədər millətə bax, qardaş, hamının işi gücü, hamının işin gücünü atıb gəlib, nə var, nə var, Rauf bizə bir evimizi verir. Qalmışım Raufun yanında qədər. Elə bir hüquqi orqan yoxdur ki, bu sakinlər şikayət eləməsin. Hansı orqana şikayət edirik, yəni hansı orqana? Birbaşa həmin orqan Yasamal rayonu icra hakimiyyətinə yönəldir. Pandemiya şəraiti olduğuna görə icra hakimiyyətində 400-300 sakinləri qəbul edir. Əsasən də qəbulda yaşlı insanlar olur, yəni girirlər qəbula, qəbulda da deyir ki, narahat olmayın, biz Rauf Əliyevi çağıracaq, məsələn, iş düzələcək. İclasdan sonra da 5 nəfər bura tökürlər, yox, iş gedir. Amma hal-hazırda 6 il bina necədir, elədir. Axırıncı iclasdan sonra götürüb bina bu fasadı rəyliyib, yox, iş gedir. Amma halbuki heç bir iş gedmir. İçəridə nə ara kəsmələr qoyulub, nə də ki, o pəncərələrin şüşələrə qoyulub. Korrupsiya yönəldir icra hakimiyyətində. Bakı şəhər icra hakimiyyəti yönəldir yasamalar. Kimin qəbuluna getsin hamısı? İcraya da girsən deyir ki, səbirli olun, biz şey edirik. Pilot layihədir. Pilot layihə də qanunla odur ki, əgər MTQ tikə bilmirsə, icra hakimiyyəti səlahiyyəti özünə götürür, özü tikməlidir. Qanun bunu deyir. Amma faktiki olaraq icra hakimi 3 dənə icra hakimi dəyişib. Birinci bayram idi, meclis sözünə görə çıxartdılar. Sonra indi o Surafxanaya gedəndir, indi cavan oğlan gəlir. Üçünün də qəbulunda olmuşuq. Yayda burada piket olub, təşkil olunub. Hamısı gəlib iştirak edir. Yalandan, nə bilim, tikədiyi səbirli olunur. Rafı tapa bilmir. MTK-nın rəhbəri Rauf Əliyev. Nə telefonlara cavab verir. Bütün bu, heç kimdə, heç bir problemimizlə maraqlanan yoxdur. Hamıya məktub yazır. Siz də bu günahı. Bəli. Siz də adınız. 2018-ci il. Hə də dövlətin layihəsində, pilot layihə. Amma ki, səhvlər çəksin dövlət mənə evimi sökün versin. Mən heç kəsi qapsın deməmişəm ki, mənə evimi. Mənə evimi. Sizin kirayə pul ödəyirlər. Mənə verməyin evi, dövlət mənə verməyin. İki etimiz zülümdə səhvlər. Kirayə pul ödəyirlər sizə. Yox, zülümlə. 6 ildə əziyyət çəkirəm, onun bunun qapısında mən nə qədər söz götürməliyəm. Hə? Bu dövlət indi dedim, nəyə baxır bəs? Nə vaxta qədər gözləyək biz ki, hə?
qurtaran bu evi tikib qurtaran qayb edəcək. Siz gedirsiniz, sizə nə müraciət, nə deyirlər, nə cavab verirlər sizə? Ay bala, heç kəli bir bax bu ofisə qapını açmırlar. Heç elə bir burada insan əyləşmir. Nə qədər zəng eləyirsən, qoyub Heydər Əliyevin himnini qoyub telefonla. Amma ona hörmət də eləyib, heç onu açmır bu insan. Nə vaxta qədər gözləyək, xanım? Ha? Nə vaxta qədər? 6 ildir biz onun bunun qapısında, onun bunun sözün götürürük. Ev yəsi gün tamam olana kimi gəlir döyür qapımı. Deyirəm ki, sabah, bir şey yox. Deyir, mənə ələ salmışsan, poşal dedim. Nə qədər olar bu? Mən 50 idim, mən burada yaşayıram. Mən belə şeylər görməm. Bu bizə gör nələr yaşatdı. Gör nələr yaşatdı bu ev bizə. Nə vaxta qədər? Dövlət indi dedim. O da dövlətin indi dedim adamıdır da. O da nə qədər gözləyir da. Bu gün yox, sabah gələn ay yox, gələn yox. Bu yay yox, gələn yay. Nə qədər daha səbrimiz yoxdur. Şey, onda yıraq köçümüzü gələk buraya tökək. Nə qədər olar şeydir. Ümumiyyətlə onda belə görsən ki, dövlət layihəsinə ayrılan vəsaitlər yoxdur, vəsait yoxdur, deyilib, yoxdur. Özləri bunu təsdiq də eləyə bilər ki, yoxdur ki, bu belə dayanır. Nə vaxta qədər gözləyir? Nax pulumuzu vermişik, dövlətdən nax pulumuzu vermişik. Nax pulumuzu vermişik, layihədən kənarsın. Bəli, nax pulla satıblar. 2018-də nax pul çıxarmışam, vermişəm, iştahınızı, kağızımı verin, müqavirəmi verin mənə. Ama da bir dövlətdən nə körbə yalanlar, o bilmir, ama biz nax pulumuzu vermişik. Xəbər ondan tutur ki, qrup var, məsələn, sizin qrupunuz var, Facebookda səhifələr var, təzə sakinlər görür, məsələn, girir qrupa, aydın olur ki, filan mənzil bu adama da satılıb, bu adama da satılıb, bu gözlən ki, bir dənə ev 4 nəfərə, cüzdəyə o satılan evləri qaytarır filan, yəni mən onu demirəm, biz 3 nəfərdirsə, məsələn, işçinin bu filanın bəzi yollarla qaytarır. Amma onu necə qaytarır? İncidə. 11 verir, 21 verir. Ay nə bilim, bir ildən sonra gəl. Əsas insanların problemi odur ki, hamı kirayədə qalır. Gətir qardaş, evimizi tik, ver. Səndən biz nə istəyir? Yəni siz evi alanda, ödəniş eləyəndə artıq neçənci mərtəbəyə qədər tikilmişdir? Yoxsa 14 mərtəbə. Və neçə mərtəbə olmalı idi? 16 mərtəbə olmalı idi. 16 mərtəbə olmalı idi müqavilədə. Sonra müqavilənin dəyişdiyində dedilər 18 mərtəbə. Bu da bizim işimiz yəqin gecikdirir. Amma bunun bizə heç bir aidiyyət yoxdur. Bizə söz verir. Ara qarışdırırsan. Dövlətdə mən narazı deyiləm. Amma sən niyə məni narazı salırsın? Niyə? Möhür korrupsiyadadır. Amma tat-patat görürük ki, təzə müqavilələr gəlir Telegram-a. Telegram qrupu ilə bir-birimizdən əlaqə saxlayırıq. 278 mən bilirəm. Yəni satış davam edir belə. Satış davam edir, bəli. Süstə düşmələr çoxalır və problemlər də artır. Yəni biz də qalmışıq küçələrdə. Bilmirik, hər tərəfə şikayət eləmişik. Bakı şəhər icra hakimiyyəti, prezident aparatına getmişik. Oradan yönəldilib təsirlər icra hakimiyyətinə. Bakı yaşamaq olan icra hakimiyyəti, korrupsiya dairəsi. Korrupsiya ümumiyyətlə baxmır. Yəni həndirənəcəyiniz üçün yer oradır. O da yəni belə istəsə bizim işimizə baxmır. Ən azından oranın orada biləndən sonra bura adi şöbəsi qurulmalıydı. Heç olmasa satışın qabağı dayandırılmalıydı. Cəmaatın pulları xırda-xırda qaytarılmalıydı. Biz belə bilirik də yəni. Bu işin amma heç elə bir ki, kimdənsə bunlar yardım alırlar, dəstək alırlar və nəyinsə altında gizlənirlər. Bu boyda millət də yəni qalıb yəni kisələrdə. Bunun uşaqlısı var, xəstəsi var, özümüz pandemiya dövrüdə pul qazanmaq demək olar ki, çətinləşib. Hər şeydə qiymət gündən günə qalxır və ehtiyaclarımız da artır, amma... Tabiqimizi deyək də. Sayıcan, narazısınız mənim. Kanal 13 azad söz. Qardaş, mənim deməyim odur ki, bu tikinti rəhbəri Rauf Əliyev ən yaramaz, ən şərəfsiz, ən ləyaqətsiz adamdır. 400 ailəni əsir yetir eləyib.
qədər də ləyaqətsizlik olmaz. Bir il, 8 aya istifadəyə verilməli bina artıq 7-ci ilə keçir. Bunların bircə dənə yeganə məqsədi oldu ki, bu xalq küçələrə tökülsün, dövlətə qarşı çıxsın. Dövlət başçısına mən dəfələrlə televiziya kanallarına müraciət eləmişəm. Bunlar xəyanətkar adamlardır. 345 bu binada amma icra hakimiyyəti burada marağı var. Bu Rauf Əliyevi müdafiə eləyir. Bunun da burada böyük bir cinayət məsələsi var. Baxın siz ki 17-18-ci mərtəbəli bina heç bir sənədi, hüquqi əsası olmadan tikilib. Dərindən gedib yoxlasanız icra hakimiyyətinin nümayəndələrinin orada marağı var. Ona görə də Rauf Əliyevi müdafiə eləyir. Bu binada olanlar əksəriyyəti akademiyanın nüfuzlu alimləridir, tanınmış adamlardır, həyatını elmə sərf eləyən adamlardır. Ancaq bugün elə vəziyyətə gəlib çıxıb ki, elm adamları adı, üzr istəyirəm, peşə məktəbinin müəllimi səviyyəsindən də aşağı səviyyədə saxlayırlar. Ona görə də Azərbaycan aliminə belə hörmətsizlik eləyirlər. Və buna görə də, mən yenə də deyirəm, ölkə başçısı İlham Əliyevə dəfələrlə müraciət eləmişəm, bir də təkrar eləyirəm. Cənab Prezident, sağ olun ki, 44 gündə o qədər torpağı qaytardınız. Amma nəyə görə 7 ildir mənim qanunlu, heç bir hüquqi əsasım olan Kurçalı evimi söküb atıblar, heç bir hüquqi əsası olmadan və məni 7-ci ildir küçələrdə qalmağa vadar eləyirlər. Bunun arxasında dayanan kimdir, hansı şərəfsiz məmurdur, hansı ləyaqətsiz adamdır ki, çıxsın ortalığına, bircədən ona sadəcə deyirəm, küfürün sənin sifətüvə, sən Azərbaycan xalqının alimini ləyaqətsiz vəziyyətə salıbsan. Rauf Əliyev indi burada sadəcə olaraq, bax, bu girilən adamların içərisində əksəriyyətindən 120-150 minə qədər pul alıb və bunların bir evi ən azı 4-5 adama satıbdır. Və nə utanır, nə qızarır, nə çifət eləyir. Dəvələrlə baxır, giriş qapısı oradır. Bir nəfər də olsun o qapıdan içəri girə bilmir. Arxa qapıdan gizlicə gəlib girirlər. Deməli, bu adam təmiz olsa, ləyaqətli olsa, kişi kimi çıxar ortalığa, deyər ki, mən kişiyəm. 4 ay bundan qabaq, Səda TV-də mən çıxış eləyəndə, asır, yarım saatdir çıxışda, gəldi ki, qurban olum, sağdan da məni vururlar, soldan da məni vururlar. Kişi kimi sizə söz deyirəm, mənə 15 milyon pul verməlidirlər, mən bu binanı tikib başa çatdıracaq. Kişi kimi sənə söz verirəm və həmin yerdə də əksəriyyət neçə nəfər nümayəndələr vardı. Onların yanında mən bu sözü qəbul elədim, dedim, bax, qələmi qoyuram yerə. Kişi sənsə, mən sənə sözü əməl elədiyi görəcəm. Artıq üstündən 6 aydır keçir. Bunun kişiliyi sən demə dırnaq arası kişiymiş. Belə bölümləri, dırnaq arası kişilər nəinki burada yuxarı elitada oturan adamlardır. Onların hamısı nakişidir bu xalqı küçələrə. Xalq bu dövləti də sevir, torpağı da sevir, lazım olanda canından da keçir. Burada prezidentin də arxasında dayanırlar. Amma niyə yuxarıda dayananlar buna laqeyd, biganə edilər, mən başa düşə bilmirəm. Niyə mən Azərbaycan alimi, öz elmi işimi atıb, günləri küçəyə gəlib bu cəmaatın içərisində dayanıb dövlətə müraciət eləməliyəm? Dövlət məmurunun vəzifəsi nədir? Qanunu əməl eləmək. Ölkənin, vətəndaşının qeydinə qalmaq, vətəndaşın özünü ələ salan məmuru varsa, niyə bir qəribə bir xüsusiyyəti dediyim, bütün icra başçıları yer dağıdır, məmurlar, nazirlər yer dağıdır, vəzifədən gedəndən sonra əmlaklarının siyahı qoyulur. Bəs bunu əvvəldən insanın hüquq mühafizə orqanların haradadır, niyə baxmır? Əmin qanun hüquq mühafizə orqanı baxmış olsaydı, mən 7 il bu binada küçələb, üçüncü evdir mən dəyişirəm. Təsəvvür elə ki, mənim alimin qazancı nədir? Kitablardır. Mən hələ də o kitabları qutulardan açmamışam ki, günlər mən qaydacam, sabah qaydacam. 7-ci ildir, mən anlaya bilmirəm. Bir il, 8 aya istifadəyə verməliydin. İndi deyirlər ki, icra hakimiyyəti deyir ki, gedin məhkəməyə verin. Mən bu evimi sökəndə, Kopçalı evində, mən yaşayırdım burada. Sən mənim evimi məhkəmə ilə gəlib söktün ki, İbrahim Mehdi kimi yarafsız,
şərəfsiz, alçaq adam gəldi sinəsin qabağa verdi ki, mən sizə söz verirəm. İndi haradadır o? Bu adam Almaniyada qaçıb vill oğlunun yanında villalarında yaşayır. Haram olsun Azərbaycan çörəyi sənə. Ləyaqətsiz, şərəfsiz və bir qeyrət adamların ucubatından biz bugünə qalmışıq. Məni yandıran odur ki, bu yığılan adamlar hamısı deyir, aşım məndən ötdü, sənə keçdi, səndən ötdü, ona keçdi. Bir məndən, səndən keçirdə, 7-ci ilə gəlib çıxmışam. Hamı oturub evində deyir ki, aylıq kirayə haqqımı versin. Biz kirayə haqqımı almaqla yadlayırıq. Mən niyə evimdə yaşamayım, gedib onun küncündə yaşamalıyam. Artıq bu minada yaşayanların ən azı 7 nəfər ailə başçısı ölübdür. Dünyasını dəyişib. Onun məsulünləri sabahlar o evə köçəndə onlara razı olmayacaq. Ölkə başçısı, dəfələrlə sizə müraciət eləyirəm. Bunların yeganə məqsədi odur ki, xalq sənə qarşı qalxsın, küçələrə tökülsün. Qazaxıstan hadisələrində bu cür xəyanətkarlar elədilər və nəticədə xarici düşmənlər o torpağa soxuldu. Bugünləri Azərbaycanda Azərbaycan xalqının 44 günlük qələbəsini qəbul eləməyən ləyaqətsiz, şərəfsiz adamlar var. Və həmin şərəfsiz adamların əlaltılarından biri də elə Rauf Əliyev kimi alçaqdır ki, bax bu oyunlara xalq. Mənim bu Rauf Əliyevi son vaxtlar nə zaman görmüş axırınızda? Mən onu təxminən 6 ay bundan qabaq görmüşəm. Səda TV-yə gəlmişdi. Bir orada xahiş elətdirirdi ki, xahiş eləyirəm. Qələmi yerə qoy, mən sizə kişi kimi söz verirəm. Burada ona görə də bu binanın vəziyyəti bugün vəziyyətə düşüb ki, hərəni 2 kvadratdan 3 kvadratdan alladır və həmin adamlar üzü kölgəlidir. Ona görə də bu bina bu vəziyyətə düşüb. Kişiliyi çatır gəlsin desək ki, mən sənə 5 kvadrat artıq vermişəm, sən üzü kölgəlisən. 3 dəfə, 4 dəfə məni tinə çəkiblər, nə istəyirsən sənə verirəm. Mənə o lazım deyil. Bu yığıb dağıdanlar o torpağın altına gedəndə kişi kimi getsin heç olmasa. Sabahları cəmaatın üzünə çıxmağa kişi olsun. İnsanın əgər mala, dövlətə allanırsa mən o adamı ləyaqətsiz hesab edirəm. Və hazırdan səbəb göstərirlər, bax bu binanın bitməməsindən bağlı. Bunun bitməməsinin səbəbi odur ki, birinci bunun maliyyə imkanı yoxdur. Hı-hı. Yalanla alladır ki, buradan gələcək oradan. Bu adamdan alır, pulu ona verir. 3 dənə daşı onun üstünə qoyur, səhər-səhər günorta gəlib götürür aşağı və görüntü yaradır. Bu adamın imkanı yoxdur. Gəlin açıq deyək, dövlətin özünü yerli nümayəndəsi icra hakimiyyəti olsun, maraq xatirinə də yuxarılara alladır. Dəfələrlə yazılmış məktubları ittibatlıya salırlar, bilə-bilə örtbasır eləyirlər. Bu belədir. Təşəkkür edirəm, mənim. Sağ olun. Azad Söz. Hörmətli izləyicilər, hazırda Yasamal sakinləri zamanından 2019 ildə təhvil veriləsi binanın hələ də bugünə qədər təhvil verilməməsinə görə etiraz edirlər. Burada həm pul verib ev alanlar və onunla bərabər də eləcə də pilot layihə zamanı evləri sökülmüş vətəndaşlardır ki, artıq 6 ildir ki, onların evinin hələ də təhvil verilməməsinə etiraz edirlər və toplaşıblar. Hələ ki biz burada polis əməkdaşlarından başqa binanı tikən rəhbərlikdən heç kim gözə dəymir. Biz amma çalışacağız ki, onların da mövqeyini örgənək ki, az səbəbdən bu bina zamanında təhvil verilməyibdir. Bu yaxınlarda harbasa 2 ay bundan qalır. Mən bilmirəm, qrupun müxtələri o reaksiya zamanları yox. Bu binanın özündən olanlar yox. Biz hazırda çalışırıq ki, bina rəhbərliyindən hər hansı bir mövqe ergənək gördüyümüz kimi vətəndaşlar hazırda
deməli həmin binanın tikilən binanın qarşısına toplaşıblar. Bir zamanlar bu gördüyünüz hissədə bir plakat var idi və biz o çəkilişdə də sizə bunu göstərmişdik. O plakatın üzərində 2019-cu ilin dekabrın ayının 31-i bu bina təhvil verilməsi yazılmışdı. Hazırda o plakat da götürüblər. Biz onu çəkəndən sonra hazırda o plakat da yoxdur və bina rəhbərliyindən də hələ ki gözə heç kim dəymir. Ancaq polis əməkdaşları hazırda yolun açılmasına çalışırlar. Düz dərsə ki bina sakinləri yolu kəsməyiblər, amma buna baxmayaraq avtomobillər biraz burada sürəti yavaşdırırlar. Rəhbərlikdən gəlir kimsə? Bu binanın rəhbərliyindən kimsə gəlir? Yox. Binanın rəhbərliyindən kimsə gəlir? Mövqeyə gəlmək üçün. Hörmətli izləyicilər, biz izlədiyinizə görə hər birinizə təşəkkür edirik. Biz izləməyə davam edin və biz çalışdıq ki binanın sahibini də mövqeyini dərc edək, lakin polis əməkdaşlarına da yaxınlaşdıq. Bina sahibkar deyək, binanı tikən şəxsi biz görə bilmədik və yaxud onun bir nümayəndəsini görə bilmədik və hazırda da gördüyümüz kimi bina sakinləri toplaşıblar, buradadırlar. Biz yayımızı dayandırırıq. Ən son məlumatları bizdən almağa davam edin. Yayımı bəyənib və paylaşmağı unutmayın ki, daha çox insanın bu məsələdən xəbər olsun.